Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Mənim xəyallarım var. Mənim öz dünyam vardı. Şəhid oldum, yerim gözəldi, zəki ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən sağ olsun. İlahi, əsgərlərimizi qoru. Vətən sağ olsun. Məni çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mübarək olsun. Vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldi, təkil ağlama. Canım, ağlama. Ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun. Vətən sağ olsun. Allah icra hakimler bize şey yap, hürmet eder, yaxşı var. Allah bunu da canına dayanır. Durla, ben de bari çektim. Kolalarımızı kanı yerine kalmadı. Şükür Allah'a. Aziz olur. Vatanın yüzü korusun ya. Buyur, buyur, fikir buyur. Ya buna buyur, buyur. Buyur, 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 buyur. Onların qabri pulunur elə. Şəhidlərdən də bir uçan kapanı, dibimin nəvəsi. Hazır bu cana Allah buna ömür versin, can sağlığı versin. Biz şehit analarda kaygı göstermezsek biz de bile şehit yaratmazdık. Allah ona can sağlığı versin. Allah ömür versin. Allah icra hakimimiz de canı selamat eylesin. O zaman masallıya gelip ne kadar yenilik edeyim. Allah ona canı selamat eylesin. Hürmetli adam.
Sarı benim balam. Onu da sevmem. Bir kilo balam. Allah razı olsun. Ortan dedi. Allah səni bu ki, bak, rayonda əski eləməsin. Sən çox yaxşı adamsan. Allah sana ömür versin. Mən... Allah prezidentimizə canına dəyməsin ki. Mən ona görə yaxşıyam ki, siz məndən də yaxşısınız ona görə. Yox, sağ ol. Allah sənin canına dəyməsin. Sən gəlməsən, masalını çox abadlaşım, yaxşılaşım. Onun hamısı prezidentimizin xidməti. Allah onun canına dəyməsin. Məni bura göndərəndə dedi ki, Masallı cəmaatı çox yaxşı cəmaatdır. Get, oranı biraz da sən dur, yara. Allah sənin canına dəyməsin. Allah prezidentimizin canına dəyməsin. İndi mən bilmirəm, nə cürə xidmət edə bilirəm sizə, onu sizə. İnşallah yaxşı edirsən. İnşallah olar. Allah şəhidlərimizə rəhmət eləsin. Allah hamısının yerini değiştirir. İbim nəvəçi şəhid olur. Allah qəbul. Qadınlarımızə şəfa versin. Allah əskərlərimizi qorusun. Şəhid ailələri də başın bitmir. Belə övlad böyüdüblər. Onlar yeni tarix yaradan övlad böyüdüblər. Onlar qürurumuzu qaytaran övlad böyüdüblər. Bükülmüş belimizi dikəldən övlad böyüdüblər. Onlar az yaşayır, amma şərəfli yaşayır. Şərəfli həyat yaşayıblar. Həmişə də xalqımızın qəlbində qalacaqlar. Gedəyin bu kompleksdə kimlər tikibsə, onlar haqqında da xoş sözü deyir. Gəlsin də şəhid. Bunu mən eləmişəm, nə qədər ömrüm olsa, Allah prezidentimin canına dəyməsin. Nə qədər ömrüm var, bu rəlçi yerə səhv edəcəyəm. Mən eləmişəm. İndi mən də sənin bax alnından. Sağ ol, Allah canına dəyməsin. Mən eləmişəm bunu. Bütün nə ki, öz bağlamayın. Bütün bədalan şəhidləri hamısı uymuşam. Sən gör nə qədər həm yaxşı, səni kimi ananın övladı heyl olmalı. Sağ ol, qardaş, sağ ol. Sənin kimi ananın övladı tarix yazan olmalı. Sağ ol, qardaş, sağ ol. Nə qədər ömrüm də olsa bunu edəcəyəm. Mən sağ ol, mən sağ ol. Bu rəlçi şeylərə sərf edəcəyəm. Bu biri desə Allah rəhmət etsin, mən özürəyəmiyə təsəlli yaparım. Öləndə də rahat ölüm, subaydı. Bu öləndə də mən rahat ölüm. Desələr ki, şəhidlər yaşayır. Allah bütün şəhidlərimizi rəhmət etsin. Onlar hamısı nə qədər Azərbaycan var, həmişə yaşayacaq. Allah bütün şehitleri Allah rahmet eylesin. Allah kabrin pürüzü eylesin. Biraz geri çekileyim, başlayayım. Buyur, buyur gelsin. Gelin biraz bu kenara çekileyim. Ağır sözü ver bütünler. Gel, ben oğlum gel bize. Gel oğlum, gel. Gel, gel. Gel, gel. Ya Allah. Kana batayım mı bana, kana batayım mı? Gel oğlum, gel. Sen ne oluyor, gel oğlum, gel oğlum. Allah rahmet eylesin. Allah rahmet eylesin. Her birinize. Allah yerinizi değişik eylesin. Ama bunlar, tekrar diyelim, ne kadar müstakil Azerbaycan var, bunlar hemşe yad olunacak. Bunlar hakkında artık, yakın televizyonda baktınız, büyük kitaplar çap olunur, her biri hakkında, məlumatla, tarihe düşecek. Bunlar böyüyen nesiller, növbəti tədrisilindən bunlar haqqında artıq daha geniş məlumatlar veriləcək. Hamısı bizimdir. Burada o sənin, o sənin deyil. Bunların hamısı bizimdir. Hamısı mənim balalarımdır, qardaşlarımdır, bacım uşaqlardır, qardaşım uşaqlardır. Allah hamısını qorusun, hamısının yerin beşdə eləsin, valideynlərinə, qalanlarına Allah uzun ömür can sağlığı versin. Hamı başını deyil. Hamı belə övladı hər ana deyilə bilmir. Mən təbii ki, qazilərimizi də yaddan çıxartmaq istəmirəm. İndi kimlə şəhid olmaq nəsib olur, o yüksək zirvəni fəth eləmək,
kimse gazi olur, kimse indi. Biz indi, abide düzelttik. Tamam abi. Biz abide düzeltmişik. Allah koysa zefer gününe de o Kahramanlar Parkı'nda her birinin tahminen bu ölçüde şekillerinde kara mermerde bu duracağı 250 şehidimizin ümumi rayonumuzun ziyaret yeri olacak. Rayonumuzda şehitler böyle deyik de kabristanlığı deyik ya şehitler abidesi yoktu ama şimdi biz meşhur müəllimle birlikte bu işleri görüp yani görenleriniz olup ortadaki biz Kahramanlar Parkı'nda abideni söktük. Burada dört tane kara mermerin üstü, hamısının şeklin, adların yazdığı vurduduk. İndi de Kahramanlar Parkı'na girende sağda solda 249 şehidimizin hamısının bu ölçüde kara mermerde şekillerinde vurdu. Allah bu şehitleri rahmet. Allah bu şehitleri rahmet eylesin. Eyvallah, bana destek ol. Bana kömek ol. Ağa, atan rahmetinde şehit ol. Gitmişim oraya. Yağışmışam camiyi başıma, kışkırmışam Azerbaycanca. Sol yüzümün oldu, çıkış elif, devletçi. Geçtim gördüm, atamı yazdılar, Cefarım Kazım, Nâğı oğlu. Hele orada şekilim, burada da yapışmışam. Allah şehitleri rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Salamet eylesin ya. Bir tane sözüm var, bana kömek eyleyen, bana benim kolluğumda duran. Bak bu oğlan, ben deydim oğlan, bu benim köməkçim olur. Ne demişəm edir? Bu burada işləməyə, parlalara bakmağa, mənim üçün çörək almağa, her şey bu oğlan edir. Mən də buna dəstək olaraq. Mənim hər qulluğumda bu qalır. Onları planlı yerde koymadı. Onları planlı aldı. Ayrı baş komandalarına başta olmakla Azerbaycan ordusu, bunlar birinci Qarabağ savaşında şehit olanların kisasını aldılar. Eyni zamanda torpağı geri kaytarır özel şehit. Bunların hizmeti var. Gururumuzu kaytardılar. Eğilmiş belimizi dikettiler. 300 yıl. Torpaq itirən bir milleti, torpaq qaytaran millətə çevirdilər. Bundan böyük nə ola bilər? Şəhid ailələrin hamısı başını tutmalıdır. Şəhid ailələri dövlətin, prezidentin yanında olmalıdır. Şəhid ailələri, qazilər o qazanılan o uğura xələl gətirən addım atmalıdır. Onu, bunların ruhunu incidən heç bir hərəkət edə bilər. Üzür istəyirəm. Mən Qazaxıstanda gəlmişəm, səhəri nümayəndəsiyəm. Qazaxıstanda? Bəli, Aktaş şəhərində, Qəsbən Benzinam. Məryəm anamız, bizim dostumuz ikinci oğlu. İkinci qalva müharibəsində, Könlün Aştirasiya odaqıda istiqamətində biz bərabər idik. Oradan gəlmişəm, indi anama o oğlun əvəzinə, Mübariz Rəsulov. Həmən şəhidin qardaşı. Buna belə analara canımız qurdu. Onu Qarabağa yollamışam, Talış kəndi azad olanda. O qardaşı, kardaşı şəhid olmuşdu. Əlli sınıf vəziyyətdə bizə bütün hər şeylər var, video çəkişlər var. Buradan zorladım Qarabağa. Dedim ki, o torpaqda gətirin mənə verir. Biz o torpaqda tapdıq. Sağ olun. Çox sönməli. Buna yollamışam. Vətənin xidmətində olduğunuz üçün biz də xaricdə xidmətdəyik. Bizim oradakıların vuruq kimi bir olmağına çox böyük ehtiyacımız var. Həttaram sizə. Çox böyük ehtiyacımız var. Allah sizlərdən də nə yaxşı var, varsınız. Allah prezidentə. Xalqımıza bərəkət, sərkərdəmizə, qordumuzu versin. Bizi ucaldınız qürbətdə, bizi ucaldınızsınız. Allah razı olsun. Senin mektabda yapmışsın. Mektabda seni yapmışam. Hadi ya Gancar. Ya Gancar. Kahkanımızı korksun ya Gancar. Ya Gancar. Yapsın. Sağlık Gancar'ım. Hamımızı ziyaret yeri olma aldı böyle yeri. Hamımızı ziyaret. Mesela chatten toy eleyenler var. Gəlib burada bir şəkil çəkdi bəni. Bəy gəlin. Bax bunu adət halına salın. Ağsaqqallar bunu adət halına salın. Bəy gəlin,
gelsin burada bir şekil çeksin, hatıra çeksin. O şehitlerimizin valideynlerine de teskinlik diye olanın ruhunu da şad eyleyin. Yaşasın. Sağ olun. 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 Allah vatanımızı korusun. Amin. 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 Sağ olun.